Üzr istəyirəm, üzr istəyirəm xanımla, bağışlayın, olcan edirəm. Mənim sizdən bir işim var, məndən heykəldən üzr istəyə bilərsiniz. Üzr istəyə bilərik, çünki heç bir üzr istəyə bilərik. Möhkəm deyin, eşitmirəm. Deyəm ki, biz bu dünyada ondan üzr istəyə bilməyəcəyik. Aha. Onu da o bir dünyada, o da kəndə Allahın işitdə olacaq, olmayacaq, deyəm. Uğurlar. Başını yalcan edirəm, bir dəqiqəniz ala bilərsiniz, bir sözüm var. Bu heykəldəki adamı tanıyırsınız? Hə. Kimdir? Bilmirəm ki, Axındov. Aha. Axındovdan mən üzr istəyirəm, gəlin bir gün üzr istəyirəm. Üzr istəmə səbəbim odur ki, insanlar kitab oxumur, onun ümumiyyətlə əsərlərindən məlumatsızdır. Bir gün üzr istəyirəm, razısınız? Sənə qurban, daşdan üzr istəyirəm. Ümumiyyətlə də, yəni belə bir təklif vardı ki, heykəldən üzr istəmək lazımdır. Sağ ol. Olar qardaş, burada dayanmalıyam, bir də siz ala bilərəm. Adınız necə oldu? Rəvan. Kim? Rəvan. Qurban, məmnun oldum əzizim. Biz yaxına heykəlin yanında dayanmalıyam. Heykəldəki adamı tanıyırsınız? Haa, tanıyıram. Kim? Bu Axındovdur da, belə deyim. Mən burada böyümüşəm. Doğrudan. Hansı əsərini oxumusunuz? Mirzə Fətəli Axındovun heç bir əsərini oxumamışam. Eşq olsun, səmimi etiraf edəcək. Sadəcə belə bir yaxşı da oxumamısınız. Belə bir şey etmək istəyirəm. Ümumiyyətlə, gənclərimiz kitab oxumur. Bilmirəm, bəlkə siz kitab oxursunuz, canınızdır. Ona görə demirəm. Və ümumiyyətlə, Axındovdan məlumatsızdır. Və belə bir fikrim var, ondan üzr istəyək birgə. Razısınız, üzr istəyək. Üzr istəyək ki, onun əsərlərini oxumuruq. Ümumiyyətlə, kitab oxumuruq. Gəlin. Mən üzr istəyirəm ki, onun əsərlərini oxumuram. Səmiyyətə görə çox sağ olun, kameraya da eləyəyim. Sağ ol, bro. Adamı tanıyırsınız? Ha. Axındovdur. Hansı əsərlərini oxumusunuz? Ölülər. Ölülər onu deyil axı. Ha, yox, səhv saldım. Deməli, heç birini oxumamışam. Yox, bir dəqiqənizi, saniyənizi alacaq. Mənim belə bir təklifim var, onun əsərlərini oxumayanlar, ümumiyyətlə kitab oxumayanlar, ondan üzr istəyək. Mənə bir gün üzr istəməyə hazırsın. Sizə çıxıbdır, görüşərik, sən işində ol. Salam, üzr istəyirəm. Bağışın yalnızdan edə bilərəm, hər vaxtınız xeyir. Mənim adım Qurban. Bizim vaxtımız yox bəncə, tez. Saniyədir, okey, tez. Okey, tanıyırsınız heykəli? Bəli. Əsərlərindən nə oxumusunuz? Əsərlərini yadımda deyil, ancaq belə balaca-balaca əzadlarla oxumuşum. Sadəcə insanlar onun əsərlərini və kitablar oxumurlar. Onların yerinə bir gün üzr istəyə bilərik heykəldən, yəni Sabirdən. Mənim üçün üzr istəyə bilərik. Biz üzr istəyirik ki, onun əsərlərini və kitablarını oxumurlar. Buyurun, deyin. Üzr istəyirik ki, onunsa oxumurlar. Kitablar. Acaba oxumaq lazımdır, çox yaxşı şeylər yazdı. Eşq olsun. Zamanı lazım olan şeylər. Eşq olsun, sağ olun. Salam olsun. Olar? Salam Qurban. Siz? Ad yoxdur. Şükür. Ənəsiyyə. Nə gözəl. Tanıyırsınız kişi? Sağ ol. Hansı əsərlər? Ümumiyyətlə, nə oxumuşsun onda? Məktəb vaxtı hələ yaddan çıxmamış. Doğru. Məktəb səhər oxumuşsun. Doğru. Bir problem deyil. Sadəcə, mən belə bir təklif eləmək istəyirəm ki, gəlin o heykəldən üzr istəyək, heykəl dedək, Sabirdən üzr istəyək ki, insanlar kitab oxumur, onun əsərlərini oxumur və narkomaniya başlaşır. Buyurun, gəl bir gəl. Deyil. Üzr istəyir ki, əsərlər, kitabları oxumur, narkomaniya başlaşır. Narkomanlar çoxalır, həqiqətən çoxalır. Onun qarşısını almaq bizə çox xoş olur. Üzr istəyir siz nə? Deyin, deyin, yönləyin. Siz hər üzr istəyir. Nəyə görə? Yəni, kitablarını, əsərlərini oxumadım. Oxuyacaqsınız bundan sonra? Qismət olsun. Sağ olun, uğurlar. Sağ olun. Adam musikidən gedib, Gözlə. Başa düşdüm, amma. Salam, xanım. Necəsiniz? Bir dənə vaxtınızı ala bilərik. Necəsiniz, eşq olsun. Sağ olun, əzizim.
bir dəqiqəli şeyliyə heykəldən elə bir üzr istəməliyik. Deyə bilərik, bir deyək. Heykəldən üzr istəməliyik. Gəlin, gəlin. Ne üzr istəməliyik? Hər halda məlumatsız mənə soruşmam yersiz olar. Əsərləri, bilirsiniz ki, əsərləri çox insanlar tərəfindən oxumur. Ümumiyyətlə, əsərlər oxumur. Xanım da yaxınlaşa bilər bizə. Belə deyək, insanlar kitablarını oxumur, əsərlərini oxumur, o insanların yerinə və simbolik olaraq üzr istəmək istəyirik. Birgə üzr istəyək. Olar. Üzrünüzü ifadə edin də bir yazar olaraq. Gözəl Əkbər Sabir, biz sizin, sizin ideyalarınızı tam həyata keçməmək üçün hələ müəyyən o qədər cahilliyin cəmiyyətdə olmasına görə sizdən üzr istəyirik. Hörmətli. Şairimiz, satirik şairimiz, böyük satirik şairimiz. Eşk olsun bəyə. Düşdü. Var olun, sağ olun. Bu video çəkdin mi? Ha, video çəkdim. Narahat olmayın. Sağ olun. Qorxmayın, qorxmayın. Adam öldürən deyilik. Salam, eşk olsun. Qurban, salam, qurban. Bir yaxınlaşa bilərik heykələ. Qorxmayın, gəlin. Tanıyırsınız da? Kimdir? Nə oxumusunuz ondan? Gəlin, gəlin, gəlin. Kişinin yanında da yana. Nə oxumusunuz? Elə bir məhşər ayağı da gətirmişəm. Göz arafasız, nə oxumusunuz? Yox, mikrofon deyək, qulaq tutun da. Ciddi. Okey. Nə oxumusunuz? Bizə bu ədəbiyyət kitabında. Nə oxumusunuz? Ədəbiyyət kitabında. Belə bir təklifim olacaq. Ümumiyyətlə, onun əsərlərini oxumadığımıza görə və cahilliyə möhmat baş aldığına görə, narkomaniya baş aldığına görə üzr istəyəcəyik ondan. Üzr istəyək birgə. Mövzunu tam başa düşdünüz. Üzr istəmək, heykəldən üzr istəmək. Mövzudur. Üzr istəyək. Və üzrünüzü xahiş edən özünüzə məxsus formada ifadə edin. Gəlin. Gələ bilərsiniz. Üzür istəyirsiniz. Gəlin. Əsərlərini oxumalıdım üçün üzür istəyirəm daha şəxsiyyət. Başqa? Başqa yəni bu qədər. Çox sağ olun. Eşim olsun. Sağ olun. Sağ olun. Salam əleyküm, hər vaxtdan sonra. Bağışlayın, yalcan edirəm cavab. Hər vaxtdan sonra. Qurban. Abiz nədir? Əli, məmnun oldum. Tanışırız lan ama. Nə oxumusunuz ondan? Beşəbəşi. Əla. Mən elə ona görə, onun əsərlərini oxumadığımıza görə, kitablar oxumadığımıza görə, ondan üzr istəmək istəyəm. Gəlin, bir üzr istəyək. Üzrünüzü ifadə edin. Deyin, deyin, qorxmayın. Ekarsan bir əfiz çıxmasın. Hə? Ekarsan. Yox, üzr istəyirlər. Niyə görə üzr istəyirlər? Heykəldən üzr istəyirlər. Heykəldən niyə üzr istəyirlər ki? Amma deyiblər, biz də deyiblər ki, üzr istəyirlər. Mənə demirlər, yersiniz, hə? Salam xanım, üzr istəyirlər olar bizə? Üzr istəyirlər, mən də burada şey düşürüm. Bak, üzr istəyirlər xanım, gözləyirlər. Qorxmayın, qorxmayın, öldürmürük, adam öldürmürük. Öldürmək yaxın öldürsəm. Sadəcə təklifi deyin, bilin. Biz heykəldən üzr istəyəcəyik, bilgə. Valla təhsizliyə baxdı, gəlin bunu dizaldın, nala bir. Salam, üzr istəyirəm, hər vaxtınız xeyir. Tanıyırsınız? Hər vaxtınız xeyir. Nə gözəl, nə gözəl. Hansı, nə oxumusunuz ondan? Mirsəl Əkbər Sabir. Nə oxumusunuz ondan? Ondan nə oxumuşum? Ondan yadigar qalan sözü oxumuşum. Millət necə tərac olur, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Sonra? Qoy mən tox olum, özgələr ilə nədir işim? Çarim.
kahin. Kari, kari. Karim. Hı-hı. Aha. Dünya, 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 dünya cahan, batsa da batsın, ne işin var? Eşk olsa hanım. Hanım, siz herhalde canı bacar bir canlısınız. Yok. Sen kardeşim. Hansı telefondansın? Siz Türkiye'den. Türkiye. Yo, yo, yo. Ve böyle... Ola bilər, yəni saç o demək ki, üstünə yazılır. Saç, nə boyu da saç saxlamaq olar. Abla nə qədər nəfə elədi. Belə bir olacaq. Bizdə insanlar onun əsərlərini oxumur, kitablarını oxumur. Və siz... Şu sözləri var. Bizim insanlar onu oxumur. Mənim belə bir təklifim var. Birgə ondan istəyə bilərik, onun üstündən yerinə ki, kitablarınızı oxumurlar, sizin əsərlərinizə müraciət eləmirlər. Bu ölüb bunun abidəsindən nə özür istəyəcək? Simvolik olaraq, simvolik olaraq. Olaraq? Bilgi istəyək də mən təklif edirəm. Səndən mən? Bəli, zəhmət olmasa. Olar? Necə, nə deyək? Siz üzrünüzü özünüz ifadə edin. Okey, mən üzr istəmişəm, mən də sizdən deyirəm ki, üzrə alam. Bir özünüzə məxsus formada üzr istəyin, bizə rəhbər sadədən. Buyurun. Necə üzr? Necə sizə rahatdır o cür? Necə, bir dənə ona demək olar ki, Allah rəhmətli olsun, yaxşı sözlərə qalıb, ibrət üçün. O da indiki devir üçün deyib. Millət necə taraç olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Eşq olsun. Çox sağ olun. Başlayın o zaman. Salam, salam xanım, üzr istəyirəm, mənə vaxtınız xeyir, bağışlayın, yalnızdan edirəm. Çox az vaxtınızı alacaq, bir dənə söhbət eləyə bilərik, həm söhbət. Heykəl tanıyırsınız? Kimdir? Hansı, nə oxumuşsunuz ondan ümumiyyətlə? Məsələn? Bizi ne deyim, nə yəni? Xanım, mənim belə bir maraqlı təklifim var. Gəlin birgə, çox insanlar bildiyimiz ki, kitab oxumur, hətta onun əsərlərini belə oxumurlar. Birgə ondan üzr istəyək buna görə. Olar? Salam, üzr istəyirəm. Hər vaxtınız xeyir xanımlar. Bağışın yolundan edirəm. Heykəldəki adamı tanıyırsınız da, hər halda. Tanıyırsan. Nə gözəl, ondan nə oxumuşsunuz? Məsələn. Hətir olar mı? Məsələn. Amma qarı yanına deyirəm. Məsələn, ən məşhur olan. Gözəl, mənim belə bir maraqlı təklifim var, birgə etmək istəyirəm. Gəlin, hər halda çox insanlar kitab oxumur və ümumiyyətlə o Sabirdən məlumatsız, hətta Sabiri Hüseynlər var. Gəlin birgə bu insandan simbolik olaraq üzr istəyə və xahiş edirəm, özünüz özünüzə məxsus formada üzrünüzü ifadə edir. Razısınız? Maybe? Adam ölür. Olsun, simbolik deyirəm. Demirəm ki, gəb qəbirdən çıxardaq, deyək ki, sənin özür istəyir. Simbolik olaraq. Yox, bir gəb bunu ifadə etmək istəyirəm. Nojna, ola? Üzr istəyirsiniz və nəyə görə, bəli. Fərqi bir şey yox. Məktəb boyu sizin əsərlərinizi keçmişəm, amma heç birinin adını yadda saxlamadığım üçün üzr istəyirəm. Bir səbəb. Okey. Okey. Mənim də səbəbim eyni olduğundan. Siz daha fərqli. Əsərlərinizi oxuduğum və yadımda saxladığım üzr istəyirəm və bu haqlığımı yeni bir əsərinizi oxuyaraq devam etdirəcəm. Bəs ümumi olaraq, insanlarımız olaraq necə üzr istəyə bilərsiniz? Yəni, insanlarımız və əsərlər hər halda oxumusuz da və onu necə ifadə edə bilərsiniz o üzrü? Təsəvvürəm, həmən ki, cahillər, xurafat var və onu, yəni, aktualdır da bildiyimiz kimi Sabiri də, Cəlil Məhəmmədov var, Müzəfətəli Axınlı, bunlar aktualdır. Bilirsiniz, okey, okey, yenə də deyirəm, bunu yenə də simbolikdir, bunu belə deyək, daha fərqli cümlələr almasan, okey, hamımız gəlirərik, üzr istəyir, əsərləri oxumamışıq, bunu çox adam deyir, yəni istəyənlər. Amma daha fərqli bir cümlə. Baxın, məsəl üçün, mən sizə example deyirəm, məsəl üçün, üzr istəyirəm ki, həmən ki, o mollalar qalıb, həmən ki, o din
dindar mənki qızlar qalıb, məfhumatı xurafatı uyanlar. Məsəl üçün, bunu mən deyərəm, misal. Mentalitet var idi onun özlərində. Siz də yəni bunu ifadə edin, həmin demək məqsədim budur. Biz də dövlət ələdə taran olur və biz buna görə üzüşdürük sana. Siz? Eyni ilə. Uğurlar, bağışın yolda. Çox sağ olun. Sağ olun, çəkiliş idi bu arada. Sağ olun. Yüv, bu şey, prank. Paricilə, Avropa yazada baxmıza, prankdır bu. Prankdır.